Azərbaycanda eşkə ətinin mal-qoyun əti arasına qatılaraq əhaliyə satılması barədə məlumatlardan sonra indi də eşkə südünün və pendirinin xeyirli olması ilə bağlı məlumatlar yayılır. İnformasiyalarda eşkə südünün sağalmaz xəstəlik hesab edilən xərçəngdən qorunmaq üçün ən gözəl vasitə olduğu qeyd edilir. Bakopo saytı məsələ ilə bağlı Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynovla əlaqə saxlayıb. Eyyub Hüseynov Azərbaycanda eşkə südünün 1 litrinin 500 manat olduğunu qeyd edib. Onun sözlərinə görə Azərbaycanda eşkə südü satan firmalar olmasa da, yavaş-yavaş bunun üçün hazırlıqlar görülür. Eşkə südü satılmır, amma eşkə xilqətli adamlar yavaş-yavaş eşkə südünün də Azərbaycanda təbliğatını aparırlar. Həkimlər deyir ki, bu heyvanlar Azərbaycana yaddır. Ola bilər ki, gizlincə satanlar var. Çünki müəyyən həkimlərin təsiri altında bəzi adamlar bu barədə danışır. Belə getsə düşünürəm ki, Azərbaycanda eşkə südünün satışını həyata keçirəcəklər. Mən bildiyim qədər Azərbaycanda eşkə südünün 1 litri 500 manatdır. Ana südündən dəfələrlə bahadır. Bu onu göstərir ki, eşək ədi və südünü də azərbaycanlılara yedizdirmək istəyirlər. İstənilməyən insanların Azərbaycanda apardığı siyasət nəticəsində bu baş verə bilər deyə Eyyub Hüseynov bildirib.